Avro 2024'ün seçme mərhələsinin daha 4 qrupunda bugün mübarizə start götürəcək. Məlumata görə B, Y, F və G qruplarında birinci turun oyunları keçiriləcək. F qrupunda yer alan Azərbaycan millisi səfərdə Avstriya yığmasının qonağı olacaq. Qrupun digər qarşılaşmasında İsveç ilə Belçika seçmələri üz-üzə gələcəklər. Azərbaycanlı hakim Əliyar Ağayevin idarə edəcəyi maçda Bolqarıstan və Montenegro birincilərin meydanında münasibətlərinə aydınlıq gətirəcəklər. Son dünya çempionatının finalçısı Fransa millisi də Niderlandı qəbul edəcək.